Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 16 fevral 2026-cı il. Buyurun baxın izləyicilər. Gördüyünüz bu danalar hamısı dişidilər. Dana sahibi verdiyi məlumata görə cinsdən dönmədilər. Obşi 6 başlı, 5 aylıqdılar. Həm damazlığa, həm bordağa tam yararlıdır. Buyurun baxın izləyicilər. Təzə qrup açmışım. Kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu cinsdən dönmə dişi danaların diri çəkiləri dana sahibi verdiyi məlumata görə təxmini hər biri 110-120 kiloqram arasıdır. Buyurun baxın izləyicilər, kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu danaların bütün rayonlara, bölgələrə çatdırılması var. Dana sahib tərəfindən də sağlamlığına 100% zəmanət verilir. Gördüyünüz bu danaların kom qiyməti üzbəüz hər biri 830 manatdır. Real alıcı olsa təbii ki, aşağı yeri var. Onu da nəzərə çatdırım. Gördüyünüz bu danalar həm damazlığa yararlıdır, həm bordağa yararlıdır. Yəni tam sağlamdılar. Yəni göründüyü kimi danalar göz qabağındadır. Hər kəsə öncədən təşəkkürlər.